Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Şəxsi tikili, yaşayışlı, dəyərindən çox aşağı qiymətlə satışa çıxan belə bir gözəl həyət evimizi təqdim eləyəcəm. Evimiz həm əşyalı satılır, həm də əşyasız satışı mümkündür. Təqdimata keçməzdən əvvəl onu qeyd etmək istəyirəm ki, əgər ki sizin də satışda olan hər hansı bir mülkünüz varsa, sata bilmirsinizsə və yüksək səviyyədə reklam olunub tez satılmağını istəyirsinizsə, mənimlə əlaqə saxlaya bilərsiniz. Evinizi tez bir zamanda satışına köməklik göstərək. Keçək evimizin məlumatına. Evimiz yerləşir Ramana Safxoz qəsəbəsində 296 nömrəli orta məktəbin tam yaxın məsafəliyində, yoldan da 200 metr məsafəsi var. 5 sotun içindədir. 5 otaq 150 kvadratdan ibarətdir. Qazı, suyu, işığı daimi fasiləsiz. Həyətdə kombi otağı, kladovkası, əlavə sanitar qovşağı var. Ev hər tərəfdən kamera sistemi ilə təchiz olunmuş evdir. Qazı, suyu, işığı daimi fasiləsiz. Bağlı, bağçalı evdir. Videodan da bunun şahidi olursunuz. Evin həyətinə bir neçə maşın rahatlıqla daxil ola bilər. Podvalına girişi var, çardağa giriş evin içərisindəndir. Bu həyətdə gördüyünüz sanitar qovşaq. Evimizin iki giriş qapısı var. İndi isə keçək evin içinə. Betonlu, kəmərli, dörd bir tərəfdən qoşa daşla tikilən evdir. Bura evimizin dəhliz hissəsi. Dəhlizə daxil olduqda sağda gəlir evimizin mətbəxi. Əziz izləyicilərim, az öncə qeyd elədim, ev həm əşyalı, həm əşyasız satıla bilir. Əşyalı, bütün əşyalar qalacaqsa, həm elektronikanın hər biri qalacaqsa evin qiyməti olur 70 min manat. Yox, əşyalar götürüləcəksə, kuxuna mebeli, aksesuar kombi qalacaq, onsuz da olan evlərdə qalır. Bunlar qalacaqsa evin qiyməti olacaq 65 min manat. Əşyalı, əşyasız qiymətini qeyd elədim və məlumatları bir daha təkrar edirəm. Ramana Safxoz qəsəbəsi 296 saylı məktəbin tam yaxınlığı, yoldan 200 metr məsafədə, 5 sotun içində 5 otaq, 150 kvadrat, hər bir tərəfdən qoşa daşla tikilmiş ev. Tam hazır girib yaşaya biləcəyiniz ev bir sözlə. Əşyalı qiyməti 70 min manat. Bu da uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. İndi isə getdik evin digər otaqlarını da sizə təqdim edeyim. Bu gördüyünüz hissə dəhliz sanitar qovşaq istipoldan ibarətdir. Bu bir yataq otağı. Bu da ikinci bir yataq otağı. Sənəd bələdiyyə sənədidir. Qiymət 70 min manat. Evlə bağlı əlavə nə suallarınız olarsa, buyurun zəng edərək məlumat alın. Əziyyət çəkib sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın.